Qullab, rəngli saplar və incə toxunuşlar. Kifayət edir gözəl bir sənət əsəri yaratmağa. Təkəlduz adı veriblər bu işlərə ulularımız. Bədii tikmənin bir növüdür. İpəkçiliyin inkişafı ilə Şəkidə daha geniş yayılıb qədim sənət. Əvvəllər təkəlduzla kişilər məşğul olurdusa, indi qadın ustalar da bu ənənəni yaşadırlar. Vəfa Mustafayeva belə sənətkarlardandır. O həm də keçə sənəti ilə məşğuldur. Deyir ki, əsrlər keçsə də nə texnologiya, nə də milli ornamentlər dəyişib. Orijinallığın qorunması daha cəlb edicidir bu sənətləri. Biz başqa yəni ölkələrin naxışlarına üst tutmağına heç də ehtiyacımız yoxdur. Çünki Azərbaycanın sənəti, Azərbaycanın naxışları çox zəngindir. Və biz xüsusilə bu keçə sənətində və təkəlduz sənətində Azərbaycanın milli naxışlarına üst tuturuq. Bizim Xansarayın divar naxışlarına üst tuturuq. Bizim xalça, yəni bildiyiniz kimi bizim xalça UNESCO-ya daxil olub siyahısına və xalça naxışlarından deməli ornamentlər götürürük. Bu işdə ona bacısı Aysel də köməkdir. 20 ilə yaxındır ki, bədii tikməklə məşğul olurlar. Sənətin sirlərini isə atalarından öyrəniblər. Vəfa Mustafayevanın sənətə gətirdiyi yenilik təkəlduz və keçəçiliyi birləşdirməkdir. Düşündük, daşındıq, keçə sənətinə başlayaq. Keçə sənətini başladıq tarixini öyrənməyə və araşdırmağa ki, nə cür olub, necə sənətdir və öyrəndik ki, bu Oğuz türklərinə aid bir sənətdir. Və xüsusilə bu sənət, keçə sənəti Qarabağ zonasında, Şəki və Naxçıvan zonasında daha inkişaf eləməyə başlayıbdır keçmişlərdə. Kitab-ı Dədə Qorqud dastanında belə keçəcilik sənətinin adı keçir. Keçənin hazırlanması prosesi 15-20 mərhələdən ibarətdir. Yun yuyulur, təmizlənir, daranır, didilir. Sonra isti su və sabunla yoğrularaq istifadəyə hazır vəziyyətə gətirilir. Sənətkar yeni işlər hazırlayarkən doğma Qarabağımızın tarixi məkanlarına, vətənpərvərlik mövzularına üstünlük verir. Bu bədii tikmə nümunələri emalatxanaya gələn turistlər, sənətsevərlər tərəfindən böyük maraqla qarşılanır. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habirqızı, ASTV Xəbər.